Salam dostlar, boğazında xal, başlanan dikiş olan 66 BB QBT pin kodlu Səbinə Seyfullayev Əhsən qızdır, 0109 1996-cı il təvəllüdlü. Bugün soyqırımdır, 31 mart 2026-cı il, təbii ki, illər dəyişir, amma yaddaşımızda həmişə olduğu kimi 31 mart günü soyqırım günü kimi yaddaşımızda qalır. Qeyd etmək istəyirəm ki, illərlə 20 yanvar Xocalı soyqırımı, 31 mart biz şəhidlərimizə rəhmət eləyir, hörmətlə anırıq. Təbii ki, bir dənə də şeir deyəcəm borcum olduğuna görə. Nəsə əlimdən gəldiyim qədər işləyəm, düzdür. Amma yenə də paylaşımlarımdan sosial şəbəkədə, YouTube kanalımda bugün paylaşdım. Deyir, dərdlərimi, söhbətlərimi danışıram, meditasiya edirəm. Yanında da günümüzün, tariximizi unutmamaq zəminində, şəklində qeyd etməyə çalışıram. Soyqırım. Soyqırım haqqında düşünəndə mən.